Mən həmişə son azam mübarizə aparmışam. Bəlləm, qanunun əli hər yeri çatmır. Deməli, o qanuna kömək lazımdır. Bütün səlahiyyətli orqanlara müraciət. Tək-tək yazırsan, hamısına göndərək. Hər şey gözəldir, biz çox xoşbəxtik. Gedin, öz ailənizlə məşğul olun. Yaşarın ailəsinə çatacaq bir əmanət var. Yaşarın nəyi siz? Cəhbədən tanışsınız. Yox, Yaşarı tanımaq mənə nəsib olmuyor. Stop, stop, stop. Get mənim qamçımı gətir bura. Mən bilirəm bu kimin işidir. Hə, bir Ervin bilir, bir də sən bilirsən. Sən məndən çox yaşayacaqsan. Atalar övlətlərinin çiynində getməlidir. Dəqiq, hər şey yaxşıdır. Bu gəlir deyəsən, barikadır. Mən sizi bilə salmışsınız. Siz bilirsiniz ki, quyruğunu bastalamışsınız. Belə atabildik də. Hə, Terminator. Çoroğludur. Rambo'dur da var. Sən şalvarını soyundurub başına geyindirəndə onu da soruşacağım səndən. Yayımın baş sponsorları Ege Hospital, Lazer Servis, Qədim Qala Nəşriyyatı, sponsor BİMED. Bu şəhərdə kimsə yoxdur. 22 Mart, saat 22-də, Xəzərdə.